Dürüst olun. Malumatlarınızı derc edin. ABŞ bize izah etmelidir. Report haber verir ki, bu fikirleri Çin'in Xarici İşler Nazirliyinin rəsmi nümayəndəsi Qiu Liqian Twitter səhifəsində yazıb. O bununla Amerika xəstəliklərin qarşısının alınması və nəzarəti mərkəzinin rəhbəri Robert Redfield'in sözlərinə cavab verib. Belə ki, mərkəz rəhbəri daha əvvəl verdiyi açıqlamada ABŞ-da insanların bir neçə dəfə qripdən öldüyü düşünüldüyü halda sonradan onlarda koronavirus aşkar edildiyini söyləmişdi. Xatırladaq ki, ötən il dekabrın 31-də Çin hökuməti Wuhan şəhərində sətəlcəm xəstəliyinin yayıldığını elan edib. Xəstəliyin törədicisi rəsmi adı koronavirus 2019 olan koronavirusun yeni növüdür. Koronavirus infeksiyasına yoluxma halları artıq dünyanın 110'dan çox ölkəsində qeydə alınıb. Ümumdünya Səhiyyə Təşkilatı yeni növ koronavirusu pandemiya elan edib.